Salam, hər vaxtınız xeyir, hörmətli izləyicilər. Bu gün sizə Xırdalan şəhərində mərkəzi yola yaxın dayanacağı marşruta hər yerə yaxın məsafədə belə bir altı qarajlı ev çəkib göstərirəm. Baxın, bu evimizin giriş hissəsi də orada sanitar qovşağıdır. Buradan keçdik. Birinci mərtəbədə baxın, döşəmə istipoldur. Burada göstəriləni bax, döşəmə istipoldur. Belə bir bax, zal studiya, təxminən 20 kvadrat belə. Təmir tikinti işləri yenicə başa çatıb, ona görə biraz səliqəsizlik var. Baxın. Burada mətbəx burada yığılacaq. Yuxarıda da 3 otağımız var, yataq otaqları. Qalxaq yuxarı. Bu əşyalar götürüləcək buradan. Qiymət 65 min, real alıcı ilə 100 endirimlə razılaşmaq olar. Baxın, o bir otaqdır, iri otaq. Bu bir iri yataq otağıdır. Telefon nömrələrimiz 055 843 61 43, buyurub əlaqə saxlaya bilərsiniz. Bu ikinci otağımızdır, baxın belə. Bu isə üçüncü yataq otağımız. Genişdir, yataq otaqlarımız da genişdir, baxın belə. Qiymət 65 min, marşruta mərkəzə yaxın məsafədə yerləşir, hörmətli izləyicilər. Burada da sanitar qovşağı var, göstərmədim bayaq. Kombi burada yığılacaq. Biraz əşyalar çoxdur, təmir tikinti işləri yenicə başa çatıb. Bu da evimizin, baxın, iridir, genişdir, sanitar qovşağıdır. Əlavə sualınız olsa telefon nömrələrimizdən əlaqə saxlaya bilərsiniz.